Salam, hörmətli tamaşaçılar. Saatlarımız 20:00-ı göstərir. Onunla açıq söhbət verilişinin efir vaxtıdır. Heç təsadüfü deyil verilişi bu sözlərlə başlamağım. Çünki qonağım, əməkdar artist Nailə İslamzadədir. Bizim Azərbaycan ailəsi bundan ibarət deyil. Biz daha çox yaxşını göstərməliyik. Amma televiziya kazino deyil ki, oradan istədiyin qədər pul qazanmağa çalışarsan. Bu xəbər saytları da yollarını azıblar. Mən şou yaratmıram. Yaratmaq fikrim də yoxdur. Ruhunu qoruya bilməyəndən sonra ruhunu icazə verməsə sən cismini necə sata bilərsən? Neçiyədir? Qiyməti özləri təyin edirlər. Özləri yox. Onlardan istifadə edənlər təyin edirlər. Nailə xanım, xoş gördük sizi. Xoş gördük. Necəsiz? Əla. Əslində, bugünkü gün hörmətli tamaşaçılar ifadəsi heç də çox istifadə olunmur bizim aparıcılar tərəfindən. Təəssüf ki. Çox təəssüf. Təəssüf ki. Əslində, özləmişəm o ifadəni və bugün də verilişi o ifadə ilə başladım və məni nostalji o hissləri apardı. O efirdən 20:00-da xəbərlərin xüsusi buraxılışı efirdədir. Bir neçə dəqiqədən sonra çizgi filmi və yaxud da başqa bir ifadələr, verilişlər haqqında məlumatlar. Bugün niyə bax hörmətli tamaşaçılar ifadəsi işlənmir? Nədən irəli gəlir? Çünki tamaşaçılara hörmət azalıb, ondan irəli gəlir. Mən 2006-cı ildə Azərbaycan televiziyasından çıxdım. 13 il mən indi dövlət orqanlarında çalışdım. Ondan sonra İctimai Televiziya məni dəvət elədi ötən günlər verilişinə. Və mən orada salam, hörmətli tamaşaçılar dedim 13 ildən sonra. Bunu ancaq başa düşsən, sən başa düşərsən ki, bu mənim üçün nə deməkdir. Və indiyə qədər də mən hər verilişimi, ötən günlər verilişini salam hörmətli tamaşaçılarla başlayıram. Çünki mənim tamaşaçılara hörmətim nəinki azalıb, hətta artıb. Əvvəla özümə hörmətim artıb. İnsan birinci özünə hörmət eləməlidir, sonra da qarşısındakına tamaşaçılara. Təəssüf ki, o hörmət azalıb həm insanların özlərinə, həm də tamaşaçılara. Bir də o hörmətli tamaşaçılar ifadəsindən sonra işlənən cümlələr sanki aparıcıda bir məsuliyyət tələb edir. Bugünkü aparıcılar o məsuliyyəti dərk edirlərmi? O tamaşaçıya hörmət qoyub özlərini o tamaşaçının evindəki kimi hiss edə bilirlərmi? Hər kəs eyni deyil axı, ailələr müxtəlifdir. Hər ailənin öz qaydaları, öz qanunları var, amma bugünkü efirlərdə göstərilən mövzular, aparıcılar o qaydalara riayət edib hörmət edirmi tamaşaçısına? Əvvəl onu deyək ki, bütün aparıcıları bir sıraya düzməyək. Bizim çox gözəl aparıcılarımız, gözəl jurnalistlərimiz, özünü, sözünü bilən, özünü gözəl ifadə edən, nədən, nə vaxt və necə danışmağını çox gözəl bilən aparıcılarımız var. Həmişə demişəm, yenə də deyirəm ki, sadəcə bir neçə proqram var ki, ən baxımlı vaxta gedir və çox uzun efir vaxtına zəbt eləyir. Orada çox böyük düzəlişlərə ehtiyac var. Bir də səhər proqramlarında var çox düzəlməli şeylər. Belə ümumi götürəndə elə də vəziyyət pis deyil. Sadəcə onlar daha çox baxılır deyə. Onlarda da səhv doğrudan da çoxdur. Nailə xanım, deyirsiniz ki, televiziyalarda göstərilən yaxşı ya pis hamısı təbliğatdır. Əlbəttə. O zaman bugün biz nəyi təbliğ edirik? İkimiz? Yox. Efir, televiziyalar. Efir nəyi təbliğ edirik? Ha. Yenə də bayaqki sözümün üstünə gəlirəm ki, nəyi çox göstəririksə, onu çox təbliğ edirik. Bizdə indi bu dəqiqə sosial proqramlar insanları daha çox qıcıqlandıran proqramın özü deyil, orada baş verənlərdir. Mən də sosial problemlərə həsr olmuş bu verilişi başlayan ilk aparıcıyam. Biz diktoruyduq, mən bu verilişdən aparıcı oldum. Bəli. Mövzular, indi heç mövzu yoxdur axı. Yəni, nə baş verir, heç bilinmir. Bizim Azərbaycan ailəsi bundan ibarət deyil. Biz daha çox yaxşını göstərməliyik. Problemlər qoyulmalıdır, amma o formada yox. Ailələr ailələrdə kimlər danışırdı? 20 il üstündən keçsə də tamaşaçılar yaxşı xatırlayırlar. İndi onlar dünyasını dəyişiblər. Bugün pedagog Əjdər Ağayev, böyük pedagoydu.
Ağabey Sultanov, güzel psixiatr idi. Əbdül müəllim vardı, psixologiya kafedrası müdürü idi pedagoji universitetdə. Təvəkkül müəllim etnograf kimi, ailə ənənələrini gözəl bilən insan kimi. Belə insanlar danışmalıdır, belə insanlar yön verməlidir. Ailə problemləri qoyulmalıdır, amma onun həlli yolları tamamilə yanlışdır. Tam məsuliyyətimlə deyirəm. Son zamanlar baş verənlərə heç baxmaq mümkün deyil. Bunu yığışdırmaq lazımdır, bu bizim mənəviyyat milli mənliyimizə toxunan şeylərdir. Biz bunlardan ibarət deyilik. Bugün həmin o verilişlərdə ailə problemləri çözülür sizcə? Xeyr. Yoxsa sadəcə olaraq bir şov göstərirlər? Əlbəttə ki, bu şovdur. Hər kəsin problemi var, o insanların problemlərindən şov düzəltmək olmaz axı. Televiziyada şov elementləri olmalıdır. Mən bunu deyim ki, çünki hər şey olduğu kimi vermək olmaz. Amma burada insan taliyindən şov göstərmək doğru şey deyil. Bu, ora gələn insanları alçaldır. Mən dəfələrlə demişəm, yenə də deyirəm. Özəl televiziyalar pul qazanmalıdır. Öz hesabına onlar özlərini maaş verirlər, maliyyələşdirirlər. Amma televiziya kazino deyil ki, oradan istədiyin qədər pul qazanmağa çalışarsan. 500 işçini saxlaya bilmirsən, 400-ünü saxla. Biraz az qazan. Amma bu bizim milli mentalitet sözünü də o qədər ucuzlaşırlar ki, mənəviyyatımızı alçaltmağın hesabına, gələcək böyüyən nəsillərə zərbə vurmağın hesabına olmamalıdır. İndi sosial proqramı aparanlar hamısı yoldaşdır da, biz aparıcı həmkarıq. Mənim heç də sözüm onları pisləmək və yaxud da ki, onlar haqqında xoşa gəlməz danışmaq deyil. Sadəcə olaraq, kənardan baxanda daha yaxşı bilinir. Müəyyən bir çox düzəlişlərə ehtiyac var. Çox. Və bunu artıq eləmək lazımdır. Bundan o tərəfə yeri yoxdur. Azərbaycan Dövlət Televiziyası və İctimai Televiziya pul qazanmaq istəmir sizcə? Məsələn, sosial verilişlər orada yoxdur. Daha çox pul qazana bilərlər. Niyə onlar etmirlər ki, bu verilişləri? Baxın, Dövlət Televiziyası tam dövlət hesabına maliyyələşir. İctimai Televiziya bir hissə maliyyələşir. Bu, onlara kömək eləyir müəyyən dərəcədə özünü saxlamağa. Amma bu da o demək deyil ki, onlar dövlətdə maliyyələşirlər deyə belə eləyirlər. Baxın, əyləncəli proqramları daha yaxşı. Həmən sosial proqramları daha yaxşı eləmək olar. Bəli. O davasız. Siz təsəvvür edin, ekspert gələn qonaqla əlbəyaxaya çıxır. Bu bəs o ekspertdən nəyi öyrənmək olar? O ekspertlərin özlərinin həyatı hansı səviyyədədir, hansı vəziyyətdədir? Bu barədə çox danışmaq olar. Mənə elə gəlir ki, kim bu işə məhsuldur, onlar daha çox düşünsələr, yaxşı olar. Deyirsiniz, mən heç vaxt məşhurluqdan istifadə etmədim, ona görə heç nəyim yoxdur. Doğrudan düşünürsünüz ki, heç nəyiniz yoxdur. Yox, şükürlər olsun, hər şeyim də var. Mən Allahın o qədər sevimli bəndəsiyəm ki, məni həmişə nəfsimi tox eləyib, mən həmişə dua demiş ki, Allahım nəfsimi təqvalı elə. Çox şeyə can atmamışam. Məşhurluğumdan istifadə edib, mən indiyəcən, demirəm, indi insanın işi olanda gedir. Amma o imtiyazlardan istifadə edib, mən qapı döyüm, onu istəyim, bunu istəyim, bunu eləyim, mən bu mənada demişəm. Bəli. Bizim işimizdə əsas odur ki, bu sənətin, bu işin özünü sevəsən. Sənətin ona verdiklərini yox, özünü sevəsən. Onda səni də insanlar istəyəcəklər, özünü zorla istətmək nə deyil. İndi hara getsək, Allaha şükür, hörmət deyilirlər. Amma mən gedib kimisə dəng eləyim, kimdən sənə istəyim, mən buyam, bunu tələb eləyim. O mənada demişəm ki, yəni ki, mən nə deyim. Məşhurluq necə bir hissdir? Nə verir insana? Mənə mani olmur. Normal. Normal. Mən özümü məşhur hesab eləmirəm. Mən özümü necə həkim, müəllim, mühəndis işinə gedir, mən də televiziya işə elə gedirəm. Sadəcə olaraq məşhur olmaq məsuliyyət var bir az ki, özünü hər yerdə istədiyin kimi aparmayasan. Məsələn, lap yaxın dostlarından, lap yaxın çevrədə özünü apardığın kimi ictimai yerdə aparmayasan. Bəli. Çox sərbəstliyə yol verməyəsən. Yox, mən azadam, mən tanıyla, məhərdə hər şey eləyə bilərəm. Biraz bunlar, bu olmaz. O ulduz xəstəliyinə, ulduzlar göydə olur, yerdə olmur. Deyirlər, mən ulduzam, mən filanam, mənə belə eləməlidirlər. Niyə ki? Bayaq yadında da danışana dedin ki, kimsə deyir ki, adi bir redaktor deyir ki, niyə mən təzə gəlmişəm televiziyaya, baş redaktoram, mən niyə aparıcı tanımır?
Mən də deyirəm ki, aparıcının özünü bir çoxları tanımır. Sən də dedin ki, elə olur ki, bəzən bizi illərin aparıcısıq. Mən 40 ildir televiziyaya harasa gedirəm. Sən də 25 il televiziyadasan, 23 il. Niyə tanımadılar ki, hamı bizi? Tanımayanda tanımırlar da. Yəni, bu məşhurluq xəstəliyinə tutulmaq, mənəmlik insanı yorur. Baxın, həyatdan zövq almaq lazımdır. İstədiyin kimi rahat yaşamaq lazımdır. Biz də bu insanlardan biriyik də. Bacardığımız qədər birimizə kömək eləməliyik. Əgər bizim bu məşğulluğumuz kiməsə hardasa bir yardım eləyə bilərsə, kiminsə bir işinə kömək eləyə bilərsək, əlindən tutub apara bilərsək, keçirə bilərsək harasa, bu başqa məsələ. Amma mənəm mələmlik insanın heç vaxt ucaltmaz. Bizim bir çox məşhurlarımız nümunə ola bilirlərmi ətrafa? Necə nümunə olurlar? Var, nümunə olanlar var. İndi ad çəkməyək, nümunə olanlar var. Olmayanlar daha çoxdur. Problem odur. Bizim uşaqlarımızın bir çoxları da elə o nümunə olmayanları oxşamaq istəyirlər. Nə səbəbdən? Çünki sürdükləri avtomobil bahalıdır, yaşadıqları ev bahalıdır. Bəlkə elə o nümunələrdir bizim gələcəyimizi körüyən, pozan və yanlış yönə aparan. Yəni, öz zəhmətinə qazanıb alanlar da var. Amma onu çox gözə soxmaq, çox özünü göstərmək. Bizdə ki, bu sosial şəbəkələr çıxandan sonra, bilirsiniz, o qıcıq yaranır. Şəxsi həyat gündəmə gələndən Şəxsi həyatı gündəmə gətirirlər də. Bilirsiniz, bu xəbər saytları da yollarını azıblar. Başqa başlıqlarla, başqa adlarla verirlər. O məşhur bəlkə də özünü ilə təqdim eləmək istəmirdi. Onu dəyişib verirlər, bu da insanları qıcıqlandırır. Elə məşhurların özləri də qıcıqlandırır. Bu da bizim zamanın bəlasıdır. Amma hər kəs bilməlidir ki, əvvəla hər kəs eyni ola bilməz. Allah hərəyə bir şey verir. Biri məşhur olur, biri olmur. İnsanlar arasında təbəqələr həmişə olub və yenə də olacaq. Allah insanı doğrudan düşünürsünüz ki, unutqan yaradıb və yoxsa acımız get-gedə səngiyir? Bir mənalı belədir, əzizim. Bir mənalı belədir. Biz ikimiz də həyatımızda kifayət qədər acı çəkmişik. Yaxınlarımızı itirmişik. Sən daha çox başına gəldi. Amma görürsən, biz oturub söhbət edirik. O zaman, təzə bu hadisələr baş verəndə ikimiz də kövrələ bilərik, danışmaq istəmirəm. O zaman biz belə söhbət edə bilərdikmi? Onda biz tamam başqa hisslər keçirirdik. Dəli olmaq dərəcəsinə gəlmişdik. Hələ sənin başına gələnlərdən danışıram. Amma zaman keçdikcə, görürsən, otururuq, danışırıq, gedirik, gəlir, ağrı acı içimizdə qalır. İtmir ki, qalır. Amma Allah belə unutqan yaradıb ki, o mənada tamam unutmur səni. Amma başın nəyəsə qarışır. Zaman, vaxt müalicə eləyir, müəyyən bir şeyləri. Amma o acı içində qalır, dərinlikdə, ürəyin, heç dərinlikdə də öyle elə ortasındadır. Oturub qalır. Hər dəfə deyə bilmirsən, axı bu belədir. Amma birinci günlər özümüz öldürdük o günlər. Yəni, o mənada da mən demişəm ki, unutqan yaranır. Və yaxşı ki, belə də olub. Yoxsa insan ölər, yaşaya bilməzdir ki. Əslində, mən sizin kimi düşünmürəm. Bir məqamı da xatırladacam. Deməli, 4 qardaşın bir bacısı olmuşsunuz. Allah rəhmət eləsin dünyasını dəyişənləri. 3 qardaşınızı itirmişsiniz. Müxtəlif səbəblərdən 2 qardaşınız xəstəlikdən, digəri avtomobil qəzasında çox ağrılı, acılı məqamlardır. Və bugün düşünürsünüz ki, həmin o ağrı acı unudulub, yoxsa o ağrı acı ilə artıq yaşamağa öyrəşirsən? İnsan necə? Əlbəttə, mən dediyim odur. Bəli, amma unutmuruq o da. O ağrını, acını içimizdə hiss edib yaşamağa başlayırıq. Barmağımız kəsilir. Düzdür? İncidir bizi. Amma öyrəşib oyla yaşamağa davam edirik. Eyni ilə həmin məqam deyilmi? Biz əslində eyni şey deyirik. Zəmiriçka, eyni şeyi deyirik. Unutqan o mənada yox ki, bayaq da dedim, yenə təkrar eləyirəm. O hadisələr baş verən ilk günlər, ilk aylar, ilk ildəki kimi deyilik artıq. Bir, ikinci də ki, nə gəlirsə Allahdan gəlir. Allah insana yaxşını da pisini də sınaq üçün verir və onların hamısına hazır olmalıyıq. Niyə sınayır Allah bizi? Belədir də, sonra daha yaxşı şeylər vermək üçün, ya da, məsəl üçün, kiməsə daha çox var dövlət verir, o da sınaqdır. Amma zaman keçir, o sınaqdan yaxşı çıxa bilməyənlərin başı bəlaya düşür. Əziyyət çəkənlərin mükafatını sonra verir. Sizə nə mükafat verib? Çox şeylər verib. Allah mənə o qədər böyük mükafat verib Zamirə. Mən onu saymaqla qutara bilmərəm. Əvəz edir itirdiklərinizi? Yox, mən Allaha qarşı üsyan eləyə bilmərəm. Mən Allahdan gələn bəlaları qəbul eləyirəm və hamımız qəbul eləməliyik. Qəbul eləməliyik. Başqa yolumuz yoxdur.
Ona görə də bunlar o qəbul eləməyi bacarmaq özü mükafatdır. İntihar eləmədik, yolumuzu azmadıq. Biz hamımız dünyamızı dəyişəcəyik. Zamanı çatanda. Bəzən o vaxtsız ölümlər təbii ki, bizi daha pis eləyir. Amma zamanla görürsən ki, Allah'a şükür, sən bu qədər başına iş gəldi. Düzdür, çox ağırdı. Biz ha vaxtsa görüşəcəyik de onlarla. Amma gözəl ailəm var, gözəl evladlarım var, evin, işin, hər şeyin var. Amma onlar yoxdur. Bəli, onlarla da görüşəcəksən də. Yəni ki, bilirsən, onların əvəzində, onlar yaşaya-yaşaya sənin başına başqa şeylər gələ bilərdi. Yaşamağına dünyada peşman olardın, Allah eləməsin. Məsələn, və yaxud da ki, mən. Ona görə nəyin yaxşı, nəyin pis olmadığını Allah bilir. Bilir, aha. Sənin, bəlkə də onları onun o bədəlidir, onun əvəzini ödədilər ki, sən bu qədər uğurlu, belə bir həyatını qurmuş bir qadınsan. Başa düşürsən, biz onu bilə bilmərik. O qədər bir dərin bir fəlsəfədir ki, mən Allahım üsyan eləyə bilmərəm. Deyirsiniz ki, əvvəllər masanın ətrafında çox olurduq. Yığışırdıq masanın ətrafına, ailə. Sən indi elə yerlərə toxunursan ki. Yox, əslində indi başqa yönlə. Mən bir çay içim. İçin, nuş olsun. Söylə. Ailə, qardaşlar, bacılar, ana, ata, 7 oğul istərəm. Bircə dənə qız gəlin. O bizim məşhur filmimiz var. Orada sonda əllərində Bəxtiyarın da əlində ancaq şəxsiyyət vəsiqələri indiki qalır, bir baxır, oxuyur onlar. Heç kim yoxdur. Əvəzinə cavan uşaqlar yaşır. Bugün o qardaşlar, o bacılar olan ailələr var ki, o masanın ətrafına yığışa bilmirlər. Bilmirlər, görürsən. Biz onun acısıyıq, amma kimsə onun dəyərini bilmir. Dünya belədir də. Kimsə evlad həsrətindədir, kimsə evladını atır. Kimsə anasını vaxtsız itirir, kimsə qoca vaxtında küçələrə salır. Həyat budur, əzizim. Həyat budur. Həyatının hər tərəfinə hazır olmaq lazımdır. Hər kəs hazır ola bilir. Hazır olmaq lazımdır da. Allaha inansınlar, Quran oxusunlar, başa düşməyə çalışsınlar, onda hazır olarlar. İnsan özünü hazırlamalıdır hər şeyə. Deyirsiniz, hər kəs eyni olsaydı, dünya maraqsız olardı. Əlbəttə ki. O zaman dünyanı maraqlı edən nədir və yaxud da kimdir? Dünyanı maraqlı edən elə özümüzük. Özümüz. Və bizim müəyyən bir hadisələrə münasibətimiz. Biz özümüz özümüzə maraqlı olmalıyıq ki, dünyaya da maraqlı olaq. Mən maraqlı olmasam, məni çağırmazdınız verilişə. Siz mənə maraqlı olmasanız, mən bura gəlməzdim. Mənim ümumiyyətlə bir həyat kredim var. Mən xoşlamadığım insanlarla ünsiyyət qurmuram. İstəmədiyim yerə getmirəm. Bəyənmədiyim şeyləri almıram. Nəsə bir şübhəm varsa, onu eləmirəm. Bu, mənə özümü qorumaq hissim deyil. Mən özüm mənə belə rahatdırsa, mən belə yaşayıram. Eqoistlik deyil bu. Sadəcə olaraq, İnsanlar üçün maraqlı olmağa çalışmaq nə deməkdir ki? Birinci, özünə maraqlı olasan, özünü inkişaf elətdirəsən. Həm savadın olsun, dünya görüşün olsun, intellektin olsun, ədəb ərkan qaydalarını biləsən, oturuşunu, duruşunu, yeməyini, danışığını, gülüşünü, kimin yanında nə danışa biləcəyini, xüsusən də biz aparıcılara bu çox vacibdir. Özünü aparmaq, istər jestlərin, istər baxışların, bunlar hamısı və yaxud da ki, bir insanla danışanda hərənin öz dilinlə danışmağı bacarmaq, uşağı uşaqla, böyüyü böyüklə, söhbət eləyəndə insanlarla öz üstünlüyünü ortaya qoymamaq. Bilirsiniz, maraqlı olmaq nə deməkdir? Kimsə danışanda, birini danışanda sən də ona qarşılıq verə biləsən. Maraqlı olmaq budur. Dünya da belə insanlarla maraqlıdır. İnsanların və həyatın nəbzini tuta biləsən. Əlbəttə ki, əlbəttə ki. Hər kəs o nəbzi axıracan tuta bilmir, amma özü inkişaf elətdirsə, o özün üçün dünyası geniş olsa, daha yaxşı yaşaya bilər. Ruhu zəngin, ruhu gözəl, dünyası zəngin, böyük insanlar heç vaxt darıxmırlar, tək qalanda darıxmırlar. Mən günlərlə tək qalsam darıxmaram. Təklik başqadır, tənhalıq başqadır. Tənhalıq başqadır, əlbəttə ki, tənhalığı heç kim Allah qismət eləməsin, amma tək qalmaq lazımdır hamıya. Bəzən olur ki, çox adamın içində tənha ola bilər insan. Mən bu haqda bir veriliş eləmişdim. Ailələr, talilərdə bu təklik, yalnızlıq müxtəlif formalarda olur da. Bu da böyük bir mövzudur. 10 nəfər ailədən ibarət olan ailədə özünü tənha hiss eləyə bilərsən. Və yaxud da ki, həyatında bir insan ola bilərsən, bütün dünyanı əvəz eləyə bilər. Ya göründüyün kimi ol, ya da olduğun kimi görün deyirsiniz. Əslində belə bir deyim də var. Sadəcə olaraq bu Mövlananın sözüdür. Bəli. Bugün onun davamında da çox vaxt deyirlər ki, ikiyüzlü olma. Əsas məsələ odur ki, ikiyüzlü olma. Bugün ikili, üçlü, dörtlü həyat yaşayanlar var. Aha, bəli.
İnsanlar niyə olduqları kimi görünmürlər və yaxud da göründükləri kimi olmurlar? Tamam, fərqli-fərqli özlərini göstərməyə çağırışırlar və bunu tamaşaçılara nümayiş etdirirlər. Aha. Bu onların kompleksidir. Mən deyərdim, burada o qədər şeylər var. Mədəniyyəti, tərbiyəsi və bir də sevgisi. İnsan başqa insana sevgisi yoxdursa, o hiligərlik eləyir. Özünə də yoxdursa, əgər iki yüzlülük eləyirsə, bu da sevgisizlikdəndir. Nəyə sevgi ilə yanaşsan, məsəl üçün pula hörmət eləməsən, o pul hərisi olursan, insana hörmət eləməsən, iki yüzlü olursan, özünə hörmət eləməsən, harda necə gəldi özünü aparırsan, hər şeyi sevmək lazımdır və hər şeyə hörmət eləmək lazımdır. İndi deyirsiniz ki, özlərini göstərirlər, onların səviyyəsizliyindən xəbər verir də. Özünü göstərmək deyil. Bu xəbər saytlarından biraz yanıqlıyam. Mənə çox soruşurlar ki, Nailə xanım, sən necə belə qalmışsınız, necə belə falan soruşurlar, paylaşın da sirrinizi. Mən arada sırada nəyisə paylaşıram. Bilirsən ki, sən də idmanı sevirsən, bilirəm. Mən də idmansız, mənim bir günüm yoxdur. Və paylaşanda bir görürsən, xəbər şoda yazır ki, Nailə İslamzadə idman zalında şou yaratdı. Mən şou yaratmıram. Yaratmaq fikrim də yoxdur. Mən əksinə bildirmək istəyirəm ki, məsələn, bu yaşımda mən idmanla məşğul ola bilərəm və bu idmanla məşğul olmaq insana nələr verə bilər. Bu şou deyil. Ona başqa başlıq qoysalıdılar. Bu daha çox insana cazibədir edərdi və daha az insanı qıcıqlandırardı. Məni iplərə düyün vuran qadınların şərindən qoru deyirsiniz və Quranda da bu ifadə var. Bəli. Bu Fələq surəsinin Bəli. Tərcüməsindədir. Bəli. Bəli. Bugün ancaq qadınlardır. O düyün vuran, yoxsa bizim kişilərimiz də artıq. İndi Quranda elə yazılıb da, orada tərcüməsi elədir. O vaxt yəqin qadınlar imiş Quran nazil olunanda. Niyə öz həyatlarını yaşaya bilməyib, başqalarının həyatına müdaxilə edib o düyünləri vururlar? O qədər yazıq insanlardır onlar. O qədər cılız, yazıq, gəlinməli, bədbəx insanlardır onlar. Öz həyatını yaşaya bilməyən insanlardır. Baxın, kimsə kimə pislik eləmək istəyirsə, kimsə kimə qarşı qəzəb, kin, paxıllıq eləyirsə, bunların hamısını bu özü üçün eləyir. Onun bütün ağırlığı ona düşür, elədiyinə yox. Təsəvvür elə. Çünki gecə gündüz yatmır o adam ki, o niyə belə mi ona bir pislik eləyim də. Əksinə onu buraxsa, onları başını burax da, sənə pislik edənlər də hamısını başını burax. Öz həyatını düşün. Öz həyatını yaşa. Və başqasından qisas almağın ən gözəl yolu özünü inkişaf elətdirmək, özünə həyatda yol tapmaq, xoşbəxt olmaqdır. Sən daha xoşbəxt olmağa çalış. Onda səni istəməyənlər, bax, onda pis olacaqlar. Bir də ki, o, əgər bu Quranın ayələrini oxuyan insana heç kim heç nə eləyə bilməz. Ömründə eləyə bilməz. Allaha güvən və onu da de, Allahım, sənə güvənirəm, sənə təvəkkül eləyirəm və bu surələri, Fələq, Nas, Fatihə, İxlas, Ayətül Kürsü, Quranın ən üstün ayələridir. Bunları oxuyan, namazını qılan, Allahına təvəkkül eləyən, Allahına güvənən insana heç bir o qara magiya, heç bir cadu, heç nə təsir eləyə bilməz. Heç göz nəzərə təsir eləyə bilməz. Göz nəzərdən müəyyən bir əşyalarla yox, Allahın kəlamlarından qorunmaq lazımdır. Onlara heç kim heç nə eləyə bilməz. Deyirsiniz ki, dünya qəribə dünyadır. Qəribə olan dünyadır, yoxsa biz insanlar? Biz? Niyə bəs dünyanın üstünə yıxırıq bütün o qəribəlikləri? Niyə dünya qəribədir. Bilirsiniz, ümumi götürəndə qəribədir. Çünki biz insanlar bu dünyada baş verənlərdən başa çıxa bilmirik. Dünya elə köhnə dünyadır. Gözəl bir musiqimiz də var. Hə, hə, hə. Deyirsiniz, sevgi, məhəbbət sözü adiləşib. Duyğularını satmayan insanların hisslərinə başqa ad qoymaq lazımdır. Hə, valla. Onu mən necə dedim bilmirəm. Götürdü. Amma çox gözəl dediniz. Mədəniyyət kanalında müsahibə verərkən, verilişdə məndən soruşanda o sevgi məsələlərini təsadüfən mənim ağzımdan çıxdı. Bu doğrudan da belədir. Çox təəssüf olsun ki, indi insanlar sevməyi bacarmırlar. Ruhunu satırlar. Ruhlarını satırlar, özünü yoxsa satırlar. Cisimlərini satırlar. Ruh da satılır da onda. Ruhunu qoruya bilməyəndən sonra ruhun icazə verməsə sən cismini necə sata bilərsən? Neçiyədir? Qiyməti özləri təyin eləyirlər. Özləri yox.
Onlardan istifadə edənlər təyin edirlər. Bax, bir şeyi ki, pulla almaq olar. O çox ucuzdur. Çox ucuzdur. Özünü ucuzlaşdırmaq olmaz. Mən heç kimi qınamıram. Mən bu demək deyil ki, o niyə bilir, bu bilir, niyə bilir, bu niyə bilir. Mən biləyəm, hamı mümkün olmalı deyil. Amma mən belə hesab edirəm ki, mən beləyəm və özümdən də çox razıyam həyatımdan. Belə olduğum üçün. Məsəl üçün, mən indiki olduğumun 10 qat, 100 qat artığını qazana bilərdim. Bilirsən, Zamirəm, sən bilirsən də, yəni mən neçə il bir işləmişik Azərbaycan televiziyasında. Ondan sonra da başımıza gələnlər, həyatda keçdiyimiz o etapları bir-birimizin həyatında bilirik də. Bax, çox sınaqlardan keçmişəm. Çox. İstər ailə həyatında, istər iş həyatında, istər ümumi olaraq. Allah insanın qabağına yol göstərir, yollar var. 3 yol, 4 yol, 2 yol, məsəl üçün qoyur. Tutaq ki, 2 yol. Onu seçmək artıq bizim boynumuzdadır. O Məlik Məmməddə var. İtürən tərəfə gedən, yoxsa işıq gələn tərəfə, bəli. O, özün seçirsən, nəfsivə qalib gələ bilirsənsə, özünə inamın varsa, Allaha inamın varsa, onda işıq gələn tərəfi seçirsən. Bilərək ki, amma o it hürən tərəfdə bilirsən ki, səni daha böyük şeylər gözləyir, orada gedə bilərsən. Gedirsənsə, gedən gedir də. Amma, bax, bu bir mənalı, mən buna inanıram. Əgər o çətinliyə düşəndə, o sınaqdan keçə bilirsənsə, mənim də qabağıma yollar çıxıbdır. Bura daha asan yollan çata bilərdim və yaxud da dözməliydim. Mən bunu keçməliydim də. Mən əziyyət çəkdim, amma asanın dalınca getmədim. Bir mənalı, mən üstündən illər keçib, tutaq ki, 20 il keçib, məsəl üçün, hadisəni. Mən indi görürəm, mən nə yaxşı bunu eləmişəm. Allah mənə o əziyyətimin, o sınağımın mükafatını verdi. Çünki mən səbir elədim. Mən dözdüm. Övəm dözmək də mənə çətin deyildi. Pulum var, yox, mənim vecimə olmaz. Amma bircə Allah bir xəstəlik göstərməsin, yəni elə bir şey üçün pul lazım olmasın ki, məsəl üçün, o mütləq eləmək lazımdır. Ondan əlavə, məsəl üçün, mən çox dözümləyəm belə şeylərə. Buyur, əzizim. Qadın kimdir? Necə olmalıdır qadın? Bir var qadın, bir də var xanım. Azərbaycan qadını o qədər gözəl qadındır, əzizim. Gəlin bundan danışaq, yaxşılardan danışaq. Danışaq. Ki, nümunə olsun bunlarda. Azərbaycan qadını bir saçının bir tərəfini ağ, bir tərəfini qara hörüb öz evladını böyüdən analarımız var. O qədər ailəsinə sadiq, gözəl evladlar cəmiyyətə böyüdüb bəxş eləyən, işində uğur qazanan elə qadınlarımız da var. Çox təəssüf olsun ki... Niyə göstərmirik o qadınları? Bax da, mən onu deyirəm, çox təəssüf olsun ki, bunları az göstəririk. Mən dedim, bayaq, birinci sual bu oldu mənə ki, deyirsən, yaxşı da, pis də təbliğatdır. Çünki pisləri göstərdiyimiz üçün yaxşılar qalır qıraqda. O qədər bizim gözəl qadınlarımız var. Yaxşıları göstərəndə baxan tapılır mı onlara? Tapılacaq. Yaxşı da, niyə ailələr talihlər verişinə baxırdılar? İndi deyirlər ki, yox, çoxdan olub. Axırıncısı 2006-cı ildə olubdur. Göstərsələr, baxarlar. O verişləri də elə maraqlı eləmək olar ki, baxsınlar. Biraz baş işlətmək lazımdır. Biraz düşünmək lazımdır. Mən necə eləyim ki, bax, bu tipli verişlər daha maraqlı olsun, daha yaxşıları göstərim. O yaxşıları yaxşı göstərməyi də bacarmaq lazımdır. Bu deməkdir ki, Azərbaycan ailəsi, Azərbaycan itib batıb gedir, Azərbaycanda yaxşılar yoxdur. Kişi kimi qadınlar var. Yaxşıdır kişi kimi qadın olmaq. Yaxşı deyil. Kişi kimi mənə qeyrətdir o mənada. Kişi kimi mən xasiyyətcə demirəm. Qeyrətcə kişi kimi. Kişilərin hamısına şamil deyil ki, kişi sözü. Bu, ümumiləşdirilmiş bir qeyrət simvolu kimi deyilir ki, kişi kimi də o mənada. Deyilər ki, kişi adamsan da, qadına da kişi. Yəni ki, o qeyrətlisən. Amma bizim qadınlarımız kişi kimi sözünü o qədər eşidiblər ki, artıq yük daşımaq, yükün altına girməyi də sanki eləbilirlər. Təəssüf ki, belədir. Qadınlarımız, qadınlara cərbə daha çox dəyir. Hüseyrən Səxavət Sinverişdə deyirdi ki, niyə kişi institutları yoxdur? Qadın institutları var, qadın komitəsi var, qadın cəmiyyəti var. İndi kişilər düzəlsin də özlərinə kişi cəmiyyəti, kişi komitəsi. Bilirsiniz, amma doğrudan da bu belədir ki, ən çox əzilən qadın olur. Bəli. Ailə dağılanda uşaq görsən qadında qalır. Bəli. Ata çıxır gedir, uşağı böyütmək qalır ananın ümidinə. Çox az az hallarda ata uşağı götürür. İndi ana da verə bilmir, axı indi uşağı necə versin. Ona görə qadın çox əzilir daha çox, təəssüf ki. Gözəl qadın olmaq çətindir. O çətindir. Nədir çətinliyi? Çətinliyi odur ki, o
gözəlliyindən sui-istifadə eləməyəsən. Çətin odur ki, öz gözəlliyini qoruyub saxlaya biləsən. Gözəl insanlar, qadınlar hamısı gözəl yaranır. Amma müəyyən bir yaşdan sonra gözəl qalmaq artıq qadının səyindən asılıdır. Deyirsiniz, qadının səyindən asılıdır, yoxsa yanında olan həm də əks cinsin nümayəndəsindən asılıdır? Yox, valla, yox, yox. Ümumiyyətlə, əzizim, buyurun. Gəl, həyat belə olmalıdır. Biz özümüzün yaxşı olmağımız, gözəl olmağımız, xoşbəxt olmağımız, uğurlu olmağımızı heç kimdən asılı olmasın. Bu, özümüzdən asılı olmalıdır. Heç kimə bağlanmamalıdır insan. O zaman uduzacaq. O zaman heç vaxt uğur qazana bilməz. Əgər mən desəm ki, yox, bu demək deyil ki, əks cinsin və yaxud da ki, dostun, yoldaşının, rəfiqənin təsiri yoxdur. Bunlar var. Bu təsir ayrıdır. Amma kimdənsə asılı olmaq ki, bu məni xoşbəxt eləyə bilər, yox. İnsan özü özlüyündə xoşbəxt olmağı bacarmalıdır. Mənim xoşbəxtliyim heç kimdən asılı deyil. Mən tək Allahımdan xoşbəxt ola bilən adamam. Mən düşünsəm ki, Zamirə məni xoşbəxt eləyəcək və yaxud da ki, filan kəs məni xoşbəxt eləyəcək, deməli, mən ondan asılı vəziyyətdə qalıram. Və heç vaxt da xoşbəxt olmağı bacarmırsınız. Əlbəttə ki. Yox, insan öz-öz xoşbaxt olmağı bacarmalıdır. Hamı ilə birlikdə, mən deyirəm ki, tək başına qal, yox. Ümumiyyətlə, belə bir ifadə var ki, gözəl qadınlar həyatda xoşbaxt ola bilmirlər. Hə, bu sözü mənə Səfra İbrahimova demişdi, bizim rəhmətlik gözəl aktrisamız. Evinə getmişdim, mən belə işə çağıranda, heç yerə çıxmırdı, evdə qapanmışdı, qapını aç kimi açmırdı. Mənə açdı, tək məni bıraxdı, yaracı qrupu qoydu eşikdə. Onda o mənə dedi ki, axırıncı onun elə müsahibəsi ictimai televiziya oldu. O dedi ki, gözəl qadınlar dedi, xoşbəxt olmur. Amma bu belə deyil. Xoşbəxt olmağı bacarmaq lazımdır. Həyatda ömür boyu xoşbəxt olmaq olmaz ki. O yaşadığımız anlar bizə kifayət eləyir ki, həyatına davam eləyəsən. Və hər zaman xoşbəxt olmaq olar. Hər şeydən. Həyatda o qədər gözəlliklər var ki, əgər sən onu görə bilsən. Bu, böyük bir elmdir. Kiçik şeylərdən sevinməyi bacarmaq. Mən oğlumla o qədər kiçik şeylərdən sevinirəm ki, mən elə uşaq vaxtı, nəsə bir şey alanda ona, nəsə bir şey deyəndə ondan uçardı. Mən o balaca uşaq olanda da, harasa gedəndə bir mağazaya, bir şeyə, ya özü artıq tək gedə biləndə, mənim xoşladığım, sevdiyim bir şeyi kiçik bir, məsəl üçün, ya piçenyadır, yakan, məsəl üçün, nə isə, alıb mənə gətirən bu məni xoşbəxt eləyirdi. Mən elə kiçik şeylərdən xoşbəxt olmağa bacaran bir insanam. Həyat budur. Valla, həyatın mənasını dərk eləyən insan heç vaxt bədbəxt olmaz, özünü bədbəxt hiss eləməz. Ona görə xoşbəxtlik nədir? Niyə sən, kimsə sənin həyatına girdi, əsas əks cinsdən ibarətdir də? O gedəndə və yaxud da xəyanət eləyəndə insanın dünyası dağılır. Dağılmasın? Dağılır. Niyə dağılır? Ona görə yox ki, o sən hiss elədiklərin sənindir. Məsəl üçün, kimsə xəyanət eləyirsə, mən onun üstündən keçə bilərəm. Sadəcə olaraq, bilirsən, etibar elədiyin, sevdiyin insan, o sənə xəyanət edib artıq o pisdir. Amma sən onu istəməkdə davam eləyirsən. İstəməyək. İstədiyin insandır bu işi eləyən. Başa düşürsən? Anladım onu. Xəyanət edən insanı bağışlayaq. Əlbəttə ki, bu yox. O insanın özünə bağlıdır. Bəli. Əgər sən onunla davam eləyə bilərsənsə, bundan sonra xəyanət təkcə əks cinsə qarşı deyil ki, yoldaşın, dostun da var. Bəli, bəli. Rəfiqən sənə xəyanət eləyibsə, bir xəyanət eləyən ikinci də eləyəcəkdir. O necə bağışlamaq olar? Səhvini bağışlamaq olar. Amma xəyanət, gör, nə pis səslənir xəyanət. Adam. Bəli. Diksinir sözdən. O xəyanət bağışlanmaz. Amma əks cinsə qarşı olan xəyanəti, bəlkə də bağışlamaq olar, o baxır hansı situasiyada, harada, necə olub. Bu yaxları dediniz ki, insan xoşbəxt olmaq üçün ümumiyyətlə sahib olduqlarına şükr etməlidir. Niyə bizim kişilər sahib olduqlarına şükr edib, elə ömürlərinin sonuna qədər bir xanımla ömürlərini başa vurmurlar? Antik devirdən indiyə qədər, bir haralardan gedirəm, bu həmişə aktual mövzu olub. Mən o gün bir kinoya baxdım, Çesnaya Kurtizanka, gözəl filmdir. Bu da İtaliyanın neçə əsr əvvəlki dövrüdür. Orada bu məsələdən söhbət gedirdi. Dünya durduqca bu var və olacaqdır. Ancaq gözəl olmayan qadına xəyanət olunur, yoxsa kişilər üçün fərqi yoxdur? Yox, onun dəxli yoxdur, onun dəxli yoxdur. Nədənsə kişilər hesab edirlər ki, həyatlarında nə qədər çox qadın olsa və nə qədər bundan çox danışa bilsələr, bu onlara baş ucalığı gətirir. Mən heç eşitməmişəm ki, kimsə bir kişi bundan öyünsün ki, mənim həyatımın qadını var,
və mən onunla bərabərəm və bununla fəxr eləyirəm. Amma kişilər daha çox qadın dəyişəndə onunla fəxr eləyirlər. Mən bunu başa düşə bilmirəm. Onların uğurudumu, ya nədir? Elə insanları istər, hər iki cinsdən başa düşə bilmirəm. Əslində, onlar çoxusu bədbəxtdirlər. Bilirsən, niyə? Sevmək o qədər gözəl hissdir. Sevilmək o qədər gözəl hissdir. Bir insanı sevmək, onu gözləmək, gecə gündüz onun haqqında düşünmək, istər 1 il, 2 il, 3 il, 5 il, 10 il, 15 il, nə qədər bacararsa insan. Bu o qədər gözəl hissdir ki, bir insanı başqasına dəyişməmək və bütün dünyanın ondan ibarət olmaq. Onu dadmayan insanlardır onu eləyənlər. Onu bilən insan heç vaxt sevdiyinə xəyanət eləməz. Bu, başqa bir aləmdir. Bunu bilməyən insan, bir mənalı bədbəxt insandır. Mən belə düşünürəm, yəni o başqası onu düşünməyə bilər. Yox, demək deyil ki, hamı belə olmalıdır. Nəli xan, dəli kimi sevənlər görmüşük hə, və bir müddətdən sonra boşanıblar. Deməli, o eşqdir də, o eşqdir də, sevgi daha dərin hisslərdir. Fərqlidir eşqdən daha, sevgi. Aha, eşq müəyyən bir ehtiyaclarını ödəmək üçün, görürsünüz, o qarmonlar oynayır, müəyyən bir zamandan keçir. Sevgi daha dərindir, o daha dərin hissdir, o uzun müddəti olur. Bir kişiyə necə qadın lazımdır? Gözəl yoxsa ağıllı? O kişiyə bağlıdır, o insana bağlıdır. Ağıllı qadınlardan o kişilər çəkinirlər ki, əvvəla bilirsiniz, özlərinin səviyyəsi aşağı olur qadından. Əgər kişinin səviyyəsi, ağlı yox, dünya görüşü, intellekti, belə deyək də, daha yaxşı səslənir. Qadından aşağıdırsa, o özündən yüksək səviyyədə olan qadını sevə bilməz axı. Oturub söhbət eləyəndə adicə, siyasətdən, mədəniyyətdən, ədəbiyyatdan ona qarşılıq verə bilməyəcəksə, məsəl üçün, kişi o qadını sevə bilməz. Kişilər söhbət etmək istəyirlər ki? Mən normal insanlardan danışıram, əzizim. Mən normal kişilərdən danışıram. O insanlar ki, qadınlar da, kişilər də, insan deyirəm də, ancaq istifadə üçün tanış olurlar, münasibət qururlar, onlar tamam ayrı kateqoriyadır. Bilirsən, heyf ki, o kateqoriya çoxdur. Sevgidən çox gözəl danışırsınız. Kimsə deyəcək ki, mən də belə sevmək istəyirəm. Mən də ömrümün sonuna qədər bir qadına aşiq olmaq istəyirəm. Siz bugün sizi izləyən bir çox kişiləri, belə deyək, doğru yola yönləndirə bilərsiniz. O sevginin dadını bir qadından dedim ala bilərlər. Əlbəttə ki. Ona görə amma bunun üçün də bilirsin, o öz yarısını tapmağı bacarmalı, tapmalıdır. Hər kəs də onu görə bilmir. Görmək istəyəndə gözləri tutulub görə bilmir. Elə bilirlər ki, pul verib bundan hər şeyi eləmək olar. Qadınlar əksəriyyət çoxsunda var da, yenə də söhbət gəlib onlara çıxır da, söv gəlirsən ki, onlardan danışım. Yəni ki, o pulu olmaqla, ondan pulu var, başqa nəyi var? Və qadının bir yaraşığı var, bundan başqa nəyi var? Bəs iç dünyası və onun düşündükləri, münasibəti, insanın o ruhu, şərəfi, birisi o qədər böyük nemətdir ki, onu o pul söhbəti eləyənlər onu anlaya bilməz. Onlar yazıq insanlardır. İnsan dünyası tamam başqa bir şeydir. Sən necə ruhunu, yenə demirəm, hər öz həyatı var da. Mən çoxdan heç kimi qınamıram. O öz həyatını yaşayır. Bəli. Amma onu mənə sırılmasın, onu təbliğ eləməsin. Söhbət ondan gedir. Nailə xanım, deyirsiniz ki, dinin başlıca missiyası insanları Allahın əxlaqına qaytarmaqdır. Din öz missiyasını düşünürsünüz ki, yerinə yetirə bilir bugün? Yox, yerinə yetirə bilmir. Missiyası yox deyil, din elə bir missiya deyil. Din deyəndə, yəni bu Quran kitabında yazılan Allahın kəlamları, Allahın bizə yəni Quran vasitəsilə verdiyi tövsiyələr, bunlar bəzən cənnət, cəhənnəm və yaxud da ki, bunlar hamısı insanları düz yolda saxlamaq üçün olan şeylərdir. Bax, bayaqdan biz dediyimiz bu cəmiyyətin çirkin tərəfi, insanların xoşa gəlməz tərəfləri, hamısı bunları bilməməkdən irəli gəlir. Cəhənnəm odunda yanmaqdan qorxuram deyə bunları yox. Sadəcə olaraq bir insanın bir əxlaq çərçivəsi var da, əzizim. Davranış qaydaları var. Bəzən deyirlər ki, yox, mən istədiyim kimi özümü aparım. Bak, gözəl bir söz var. Mənim azadlığım sənin azadlığın başlayan yerdə bitir. Mən gəldim bura, mən azadam.
Amma mən gəlirəm, axı, mən sənin zonana girə bilmərəm. Bəli. Sənin azadlığına girə bilmərəm mən. Mən istədiyimi eləyim. Eləcə də, bayaq deyirsən, o sevgidə. Demirəm ki, bir insanı istəmirsənsə, onun ömrü boyu yaşamalısan. Amma sevdiyin qədər yaşa onunla. Satma onu o birilərinə. Satmaq istəyirsənsə, öz ruhunu, xəyanətə get elə. Amma bunu burax, sonra get. Düzdür, bu acı çəkəcək. Nailə xanım, ümumiyyətlə, nəyə inanırsınız? Allaha. Cənnət və cəhənnəmin varlığına bayaqları bir məqamı vurğuladınız. Ümumiyyətlə, inanırsınız ki, var cənnət və cəhənnəm. Bir məqamı da deyim. Siz vurğuluyursunuz ki, insan münasibəti ilə, rəftarı ilə, hərəkətləri ilə bu dünyada cənnət və cəhənnəmini qazanır. Təbii ki. Bu dünyadadır cənnət, cəhənnəm, yoxsa o dünyadadır? Əlbəttə ki, bu dünyadadır ki, biz o dünyaya hazırlaşırıq da. Bu dünyada qazandıqlarımızdan gedirik. Ölüm hər kəs üçün labüddür, ölüm haqdır. Biz öbür dünyamızı bu dünyada qazanırıq. Baxın, o qədər gözəl şeylərə səsləyir bizi bu yaxşı şeylər. Mərhəmət, xeyrxahlıq, şəfqətli olmaq, başqasının ağır acısını hiss etmək, özünü satmamaq, başqasını satmamaq, hiləgərlik eləməmək. Gör, o qədər gözəl şeylərdir. Bütün bunları eləməsən, bu cənnətdir. Elədinsə, cəhənnəmdir də. Heç düşünməmişsiniz ki, siz və yaxud da ki, mən bu dünyada artıq biz cəhənnəmi də adamlardanıq. Ay, elə demə, əzizim, çox acılardan keçmişik, bilirəm, çox acılardan keçmişik. Amma yenə söhbətimiz əvvəlinə gəlsək, düşünərik ki, bu bizə sınaqdır. Allah nəyi, nə vaxt verəcəyini bilir, əzizim. Sən qəbul elə olar. Deyirsiniz, heç nədən peşman deyiləm, ölümdən başqa hər şey yalandır. Bəli. İnsan, sən elə nöqtələrə toxunursan, kimisə də. Bu dünyada ən böyük acı, ən pis şey insan itkisidir. Ondan, insan itkisindən ağır cəza demək istəmirəm. Ağır şey yoxdur belə insan üçün. Görürsən, söhbət eləyirsən. Görürsən, yoxdur. Səsini işitmək istəyirsən, yoxdur. Xüsusən də bu ata-ana, bir də sevdiyin insan çox acıdır, çox. Amma bu həyatdır. Həyatdır. Həyat davam eləyir. Allaha üsyan eləmək olmaz. Biləndə ki, Allah belə məqbul görüb hər bir işdə, onda yaşamaq asan da olur. Ölüm nədir? Ölüm yox olmaqdır sizcə? Ölüm cismani yoxluğundur, amma xoşbəxt o insanlardır ki, cismi gedir, ruhu qalır, yaşayır. Ya da biz o qədər insanlar var ki, rəhmətlə yada salırıq o insanları. Ölüm haqdır. Ölümdən qorxanlar çox günah işlətmiş insanlar olmalıdır, düşünürsünüz. Ümumiyyətlə, nəyin günah olduğunu bilirikmi? Əlbəttə bilirik, əlbəttə bilirik. O qədər günahı işlədirik, mən özüm də. Və sonra da bağışlama diləyirsən də, Allah tövbələri qəbul eləyəndə, Allah bağışlayandı. Mütləq, əgər sən ona bağışlanmaq istəyirsənsə özünü, deməli, günahını etiraf eləyirsən. Etiraf eləyirsənsə, o deməkdir ki, bir də onu eləməyəcəksən. Eləməyəcəksənsə, deməli, o günahın müəyyən dərəcədə silinir. Amma bu deməkdir ki, istədiyin qədər bunu elə, o əməllərimizin cavabını verəcəyik. O ki, qaldı ölümdən qorxanlar, əlbəttə ki, biz ölümdən niyə qorxaq ki? Çalışaq bu dünyada yaxşı yaşayaq, heç kimi incitməyək, pis əməllərlə məşğul olmayaq. Öləndə də rahat öləkdə. Deyirsiniz ki, hər kəsin günahı var və günahı olan insanlardır Allahdan qorxan. O zaman ki. Siz Allahdan qorxursunuz, yoxsa mən Allahı sevirsiniz? Mən həm qorxuram, həm sevirəm. Allahdan qorxuram, çünki onun qəzəbindən qorxuram. Qorxmamaq üçün də daha çox sevmək lazımdır Allahı və insanları. Verilişin çəkilişinə yaratdığı şəraitə görə Halikarna Sola təşəkkür edirik. Sizə özəllikləri ilə seçilən Halikarnas Holu təqdim edirik. Bura toy şənlikləri, istənilən özəl tədbirlər üçün əsl arzuladığınız məkandır. Göz oxşayan dizayn, fərqli işıq sistemi, səs akustikası qonaqların könlünü xoş, təəssüratlarını unudulmaz edəcək. Mətbəxtə hazırlanıb süfrəyə düzülən təamların dadı və dizaynı isə bütün bu özəlliklərin daha bir təcəssümüdür. Peşəkar kollektiv
əzimkarlığı ilə xidmətinizdədir. Halikarnas sevgidadır.